artıq bu ilin 11 ayı geridə qaldı. Ötən zamanda iqtisadi tendensiyalar, pozitiv və negativ tendensiya şərh etməyinizi xahiş edərdik. Əslində, bu 11 ay bir neçə önəmli hadisə ilə yadda qaldı. Birinci hadisə, mən önə çıxara biləcəyim hadisələrdən biri Beynəlxalq Bankla bağlı baş verən qalmaqal idi. Çünki bu, həm bank sektoruna, həm ümumi iqtisadi vəziyyətdə çox ciddi təsir edən amillərdən birinə çevrildi. Beynəlxalq Bankın təqribən 10 milyard manata yaxın daxili borcu silindi, 3 milyard dollar xarici borcu dövlət öz üzərinə götürdü və bununla bağlı ciddi danışıqlar getdi, əsasən də yay mövsümündə. Və nəhayət, Azərbaycan hökuməti nə qədər çalışsa ki, borcları öz xeyrinə uzun müddətə ertələsin, mümkün olmadı və nəhayətində bu borçlar da dövlətin üzərində qaldı və bunun nəticəsi olaraq gələn ildən həmin borçların bir qisminin geri qaytarılmasına başlanacaq. Digər önəmli hadisə ondan ibarətdir ki, Azərbaycanda iki rəqəmli inflyasiya rəsmi şəkildə etiraf olundu və bu ilin ilk 11 ayında rəsmi inflyasiya 14%-ə yaxındır, 13,8%-dir. Ərzaq inflyasiyası 18%-dir. Yeri gəlmişkən bu da çox ciddi bir rəqəmdir. Çünki Azərbaycan əhalisinin böyük əksəriyyəti qazancının böyük bir hissəsini məhz ərzağa xərcləyir. Dünyada belə bir indikator var ki, əgər hər hansı bir şəxs qazancının əldə etdiyi vəsaitin qazandığı, ay ərzində qazandığı vəsaitin 15%-dən çoxunu ərzağa xərcləyirsə, həmin şəxs kasıb sayılır. Azərbaycanda isə rəsmi rəqəmlərə görə 60%-dir bu göstərici. Yəni, Azərbaycan əhalisinin aldığı maaşın ən azı 60%-ə yaxınını ərzağa xərcləyir. Bu kriteri ilə götürsək, Azərbaycanda kifayət qədər gərgin bir vəziyyətin yarandığını görürük. Digər önəmli məsələlərdən biri ondan ibarət oldu ki, bu ildə Azərbaycan iqtisadiyyatının daralması dayanmadı. Halbuki 2017-ci ilin əvvəlində hökumət tərəfindən dəfələrlə belə bir bəyanatlar var idi ki, ölkə iqtisadiyyatında daralma, azalma dayandırılacaq, artım templəri yüksələcək, amma bu baş vermədi. Bu ildə ilk 10 ayda ÜDM-in 0,8% azalmasını gördük. Yəni, iqtisadiyyat 1%-ə yaxın daraldı. Bu da ciddi bir negativ nəticədir. Digər pozitiv nəticələr, pozitiv məsələlərə gəldikdə isə inzibati qaydada da olsa və inzibati müdaxilələrlə də olsa Azərbaycan Mərkəzi Bankı manat-dollar münasibətlərini tənzimləyə bildi. Amma dediyim kimi, bu iqtisadi faktor deyildi. Sırf inzibati amillərlə dollar-manat məzənnəsini sabit saxlaya bildi və 1.70 civarında hələlik məzənnə sabitləşdi. Amma bu sırf dollar-manat münasibətlərinə aid idi. Yeri gəlmişkən, manatın digər valyutaları, əsas dünyada qəbul olunmuş 5 əsas valyutadan 4-ünə qarşı dəyərdən düşməsi 2017-ci ildə də davam elədi. Məsələn, avroya qarşı 14%, funt sterlingə qarşı 10%-ə yaxın, İsveçrə frankına 10%-ə yaxın, Yapon yeninə də 10%-ə yaxın dəyərdən düşdü. Yəni, tək dollar kənara qoysaq, digər valyutalara nisbətən də Azərbaycan manatının dəyərsizləşməsi prosesi bu ildə baş verdi. Amma Azərbaycanda həm hökumət, həm əhali, həm banklar sırf dollara kökləndiyindən və dollara əsas valyuta saydığından sanki belə bir abu-hava yaranıb ki, manat sabitləşib. Amma əslində, dediyim kimi, digər valyutalara qarşı bu sabitlik müşahidə olunmadı. Digər məsələ də, Azərbaycanda bu il qəbul olunmuş yol xəritələri ilə bağlı, iqtisadiyyatın yol strateji yol xəritələri ilə bağlı müəyyən addımlar atıldı. Amma çox təəssüf ki, bu addımlar digər sahələrdə islahatlar olmadığına görə ciddi effekt vermədi. Kənd təsərrüfatı ilə bağlı, turizmlə bağlı və digər sahələrlə bağlı atılmış addımlar idarəetmədə olan problemlərə tuş gəldiyindən gözlənilən effektləri vermədi. Çünki dünya praktikası da sübut edir ki, iqtisadiyyatda istənilən atılan addım o vaxt uğurlu olur ki, bunun ardınca və yaxud da buna paralel olaraq idarəetmədə də fəlsəfə dəyişir, yanaşma dəyişir və idarəetmənin metodologiyası dəyişir. Bu zaman effekt verir. Təəssüf ki, hələ də Sovetdən qalma yanaşma ilə kənd təsərrüfatına yanaşmanı biz gördük. Yuxarıdan gələn tapşırıqla pambıq əkilməsi və digər kənd təsərrüfatı məhsullarının əkiminə yönəlməsi, təşviqdən daha çox əmrlə bu işlərin görülməsi kifayət qədər gözlənilən effekti vermədi. Amma az da olsa bu sahədə də müəyyən irəliləyiş oldu. Təqribən 3%-ə yaxın, 2,6-2,7% kənd təsərrüfatı məhsullarının istehsalında və ixracında artım müşahidə olundu ki, bunu bir pozitiv xanəyə yazmaq mümkündür.
Natiq bəy, əmkanınız vermək sizdən müsahibə hazır, onun da bir sualı oldu, sizə çatdırmağınızı xahiş etdi. Deməli, ötən 11 ay ərzində prezidentin sərəncamı ilə Azərbaycan yola 200 milyon vəsait ayrılıbdır. Azərbaycan avtomobil yollarında, Azərbaycan vəziyyət necədir? Biz bir çox rayonlarda səfərdə olursunuz, baxırsınız, görüşlə keçiniz. Yollarda vəziyyət necədir? Bu çox ağırlı bir məsələdir. Əslində, Azərbaycanın yol infrastrukturuna son 15 ildə çox böyük həcmdə vəsait ayrılıb. Dollar ekvivalentində 10 milyard dollardan çox vəsait ayrılıb. Və əslində, Azərbaycan kimi ərazisi kiçik bir ölkənin bu vəsait hesabına kifayət qədər keyfiyyətli yola qovuşmasına imkan yaranmalı idi. Amma həm yolun çəkilməsinin keyfiyyət problemlərinin olması, həm müxtəlif korrupsiya sxemlərinin olması bu sahənin effektivliyini xeyli aşağı çəkdi. Məsələn, Azərbaycanda çoxdan başlanmış layihələrdən biri Bakı şimal sərhəddinə qədər olan beton yol layihəsi idi ki, artıq tamamlanmışdı və belə bir obrazı desək, rahat nəfəs almaq lazım idi ki, bir müddət bu yol təmirə dayanmayacaq və dövlət büdcəsindən əlavə vəsait istəməyəcək. Çünki kifayət qədər böyük vəsait hesabına çəkilmişdi, təqribən 1 milyard manata yaxın vəsait xərclənmişdi həmin yol infrastrukturuna və 20 illik minimal olaraq qarantiya ilə tikilmişdi, təminatla tikilmişdi. Amma hər il demək olar ki, həmin yol təmirə dayandı. İndi isə yolun bəzi hissələrini, hətta beton yolu söküb, beton hissəni söküb, yenidən asfalt çəkiblər. Bu, onu göstərir ki, keyfiyyətsiz görülmüşlər. Digər istiqamət, ciddi istiqamət Bakı Qırmızı Körpü istiqaməti, yəni Gürcüstan sərhəd istiqaməti idi ki, uzun illərdir burada da yol infrastrukturunun təmiri ilə bağlı işlər gedirdi. Buna baxmayaraq, hələ də işlər tamamlanmayıb. Hələ də o yolun bəzi hissələrində təmir işləri davam edir. Hələ də sürücülər üçün müəyyən çətinliklər yaranır. Amma keçən il bir maraqlı yenilik oldu, mənə elə gəlir ki, kənd yollarının və ara yollarının təmirinə vəsait ayrılmağa başlandı. Çox cüzüm miqdarda olsa da vəsaitlər ayrılır. Və bu ildə məncə davam edəcək. Bunun iki səbəbi var. Bir, sosial layihədir bu həm də. Çünki kənd yollarına ayrılmış vəsait az da olsa rayon əhalisi, kənd əhalisindən yeni iş yerlərinin yaradılmasına xidmət edir. İkinci səbəbi isə iqtisadi canlanmaya xidmət edir. Çünki yol infrastrukturunun yenilənməsi iqtisadi canlanmanı yaradacaq faktorlardan biridir. Və mənə də gəlir ki, 2018-ci ildə də bu yol davam edəcək. Yəni bu kiçik yollara vəsait ayrılması davam edəcək. Ümumilikdə götürəndə əlbəttə ki, kəmiyyət olaraq dəyişiklik var. Yəni, bunu etiraf eləmək lazımdır. Yəni, son 15 ildə kəmiyyət olaraq yeni yolların çəkilməsində kifayət qədər iş görülüb. Amma keyfiyyətdə problem var. Yəni, kəmiyyət dəyişiklikləri keyfiyyət dəyişikliklərinə gətirib çıxartmadı və kəmiyyət dəyişiklikləri keyfiyyətli yol insanlara xidmət etməsinə gətirib çıxartmadı. Bunun da səbəbi dediyim kimi idarə etməklə bağlıdır. Natiq bəy, bu günləri Milli Məclisdə 2018-ci il dövlət büdcəsi qanun layihəsi qəbul edildi. Büdcə necə formalaşacaq, gözləntilər nədir? Bununla bağlı sizin fikriniz. 2018-ci il büdcəsi maraqlıdır. Maraqlı parametrlər var orada. Mən təəssüflə iki faktı qeyd eləmək istəyirəm. Birinci faktor ondan ibarətdir ki, bu büdcənin parametrlərinə baxanda əminliklə demək olar ki, Azərbaycanda iqtisadiyyatda başlanan islahatlar tormuzlanacaq. Yəni, bu islahat büdcəsi deyil. Bu, yenidən köhnə modelə qayıtma büdcəsidir. Çünki 4 milyard birdən-birə büdcə artır. 16 milyarddan 20 milyarda qalxır xərcləmələr, gəlir hissəsi, xərcləmələr 21 milyarda qalxır. İlk baxışdan pozitivdir, yəni buna sevinmək lazımdır. Amma artımın strukturuna baxdıqda görürük ki, 3,4 milyard manatı sırf təmir tikintiyə ayrılır. Yəni, yenidən ölkə 10 il getdiyi və 2014-cü ildə dalana dirəndiyi yola geri dönür. Sırf təmir tikinti xərcləri hesabına, büdcə xərcləmələri hesabına iqtisadi aktivliyin artırılması modelinə geri dönülür. Təəssüflə qeyd eləmək lazımdır bunu, çünki biz gözləyirdik ki, ən azından son 2-3 ildə baş verən iqtisadi çətinliklər nəhayət ki, hökumətə bir təkan verəcək və hökumət köklü islahatlara getmək, iqtisadiyyatın konfigurasiyasını dəyişmək, iqtisadiyyatın kodunu dəyişməklə bağlı radikal addımlar atılacaq. Amma biz bunu görmədik və bu büdcə bir daha sübut edir ki, gələn il büdcəsi islahat büdcəsi deyil. Gələn il büdcəsi nə büdcəsidir deyə sual versəniz, mənə elə gəlir ki, seçki büdcəsidir. Yəni 2018-ci il büdcəsi sırf seçkilərə hesablanıb,
böyük layihə, böyük və orta kiçik layihələr çoxalacaq təmir tikinti işlərində. Bu multiplikativ effektlə əlavə iş yerləri yaradacaq, müvəqqəti də olsa, layihə dönəmində də olsa. Və bu yeni müvəqqəti iş yerlərinin yaranması, təmir tikinti işlərinin artması sosial gərginliyi azaldmağa və insanlara daha çox keyfiyyətsiz də olsa, az təminatlı da olsa, az maaşlı da olsa işə çıxış imkanlarının saxlanılmasına səbəb olacaq. Mən bu nöqtəyi nəzərdən 2018-ci il büdcəsini seçki büdcəsi adlandırmaq olar. Gələnci büdcədə siyasi partiyalar və qeydlə ayrılan vəsaitinin həcmi artıbdır. Buna ehtiyac var mı? Mənim dünya görüşümə və fəlsəfəmə görə ümumiyyətlə nə siyasi partiyalara, nə QHT-lərə dövlət dəstəyi olmamalıdır. Yəni, qeyri-hökumət təşkilatına dövlət dəstəyinin olması öz-özlüyündə absurd səslənir. Yəni, ona görə də onun yerinə isə qeyri-hökumət təşkilatlarına normal fəaliyyət göstərmək üçün qanunvericilikdə 2013-cü ildən üzübəri edilən mürtəci dəyişikliklər geri dönsəydi, pozitiv dəyişikliklər olunsaydı, qanunvericilik normallaşsaydı və QHT-lərə normal işləmək üçün şərait yaransaydı, daha məqsəd uyğun olardı. Başqa formaları var dünyada. Məsələn, biz bunu tənqid edəndə hökumət tərəfdən bəzən irad bildirirlər ki, bu dünyada bunun örnəkləri var. Bəli, var. Amma bu Azərbaycandakı kimi bir fond şəklində fəaliyyət göstərmir. Dünyada necə olur? Hər hansı bir nazirlik, dövlət idarəsi istənilən bir layihəni həyata keçirmək üçün tender elan edir. Və bu sosial layihə ola bilər, bu araşdırma ola bilər, bu texniki təminatın yenilənməsi layihələri ola bilər və hər hansı bir nazirlik bu tenderi elan edərkən QHT-lər burada iştirak edir, qeyri-hökumət təşkilatları iştirak edir, sifarişlər alır. Məsələn, İqtisadi İnkişaf Nazirliyi və ya da İqtisadiyyat Nazirliyi hər hansı bir QHT-yə sifariş verir ki, siz Azərbaycanda alternativ enerjinin necə istifadə olunmasının layihəsini hazırlayın və bunun üçün ona 100 min, 200 min, 500 min o layihənin həcminə ibarət pul verir. Bu normal yanaşmadır, bu belə də var dünyanın hər yerində. Amma bir də var ki, məsələn, sırf dövlət nəzarətində olan bir fond yaradılır və o fond istədiyi və özünə yaxın bildiyi QHT-lərə vəsait ayrılır. Bəzən absurd layihələrə qədər gedib çıxır. Məsələn, toplu sünnət layihəsi kimi bir layihə də qəbul olunmuşdur həmin fondda. Yəni, bu dərəcəyə qədər gedib çıxır. Əslində, onun mahiyyəti də, fəlsəfəsi də kənarda qalır. Partiyalara gəldikdə isə partiyaların dövlət büdcəsindən maliyyələşməsini də qətiyyə əleyhinəyə mən fəlsəfi olaraq. Çünki partiyaların əsas güc mənbəyi xalqdır. Əgər xalqı inandırmalıdır və xalq öz elektoratını inandırmalıdır və öz elektoratının verdiyi iyanələr hesabına öz fəaliyyətini göstərməlidir. Bu nəyə görə vacibdir? Çünki elektoratdan, vətəndaşdan alınan pul həm də məsuliyyət yaradır. Və siyasi partiyalar bu məsuliyyət hissi ilə hərəkət etməyə çalışmalıdırlar. Amma büdcədən aldıqda o məsuliyyət hissi itir və dövlət büdcəsindən və dövlətdən asılı vəziyyətə düşürsən. Adil bəy, təşəkkür edirəm, sahibə üçün. Buyurun. Sağ olun.